Salam, mətbəximdə hamınızı xoş gördük. Bugün mən mətbəxtdə sadə, damla şokoladlı mini kekslər hazırlayıram. Əgər sizin üçün də maraqlıdırsa, buyurun videomu axıracam, izləyin. Mən burada 2 pors hazırladığım üçün, sizlər üçün videonun altında 1 pors ərzaqları dəqiqliklə qeyd edəcəm, dəyərli izləyicilərim. Kek xəmiri üçün bizə lazımdır qatıq, şəkər tozu, un, yumurta, duru yağ, yəni qarğıdal yağı, qabartma tozu, çay sodası, vanilin və zövqə görə damla şokoladdan istifadə edəcəm. Damla şokoladın əvəzinə istəsəniz kişmişdən də istifadə edə bilərsiniz. İndi isə keçək kekslərimizin hazırlanmasına. Bişərkən şokoladlar və ya kişmişdən istifadə etsəniz kişmiş, keksin dibinə tam hopmasın deyə, çökməsin deyə ona görə üzərinə bir qədər un töküb, qarışdırıb, qoyuruq kənarda qalsın. Sonra isə xəmri hazırlayacağımız qabın içərisinə ilk öncə yumurtalarımızı sındırırıq. Yumurtaların üzərinə vanilin əlavə edib, mikser vasitəsilə çox azacıq çalırıq. Ardınca əlimizi saxlamadan şəkər tozunu əlavə edərək məhlul ağarınca bir qədər də çalırıq. Gördüyünüz kimi artıq məhlulumuz ağarıb, bu cür olana kimi çalırıq. Sonra isə kənarda qatığın içərisinə çay sodası və qabartmanı töküb qarışdırırıq, kənarda köpürdüb, bunu da xəmrimizin içərisinə əlavə edirik. Yenidən mikser vasitəsilə bir qədər çalırıq, amma çox yox. Ardınca duru yağımızı əlavə edirik. Yenə bir qədər çalırıq. Mən əvvəlcədən unumuzu ələkdən keçirtmişəm. İndi isə unumuzu bir dəfəlik yox, yavaş-yavaş əlavə edərək, bunu yumurta çırpan vasitəsilə də çırpmaq olar. Mən mikser vasitəsilə çalıram. Az xoduyla, düşük xoduyla unumuzu da qarışdırıram. Bir qədər unumuz qalıb, onu da əlavə edirik və damla şokoladlarımızı da üzərindən əlavə edib qarışdırırıq. Xəmrimiz artıq hazırdır. Gördüyünüz kimi nə çox qatı, nə də çox duru olmalı deyil. Xəmrin qıvamı bu cür olmalıdır. Keks qablarımızın içərisinə gördüyünüz hər formaya uyğun olan yağlı kağızlardan səririk. Bütün tort ləvazimatları satılan mağazalarda olur bu kağızlardan və qiyməti də çox münasibdir. 2 xörək qaşığı və ya 2 xörək qaşığı yarım, yəni artıq tökməyin, xəmirdən əlavə edirik. Çünki artıq tökəndə bir qədər də şişir, ola bilər, daşada bilər xəmir içərisindən. Ona görə mütləq üstündən bir qədər yarımçılıq saxlamalıyıq. Kekslərimizi alt-üst qızdırılmış 220 dərəcəli sobamızda 30-35 dəqiqə müddətində pişiririk. Artıq kekslərimiz hazırdır, dəyərli izləyicilərim. Gördüyünüz kimi çox gözəl alınıblar, həm də yumşaqdırlar. İndi hələ tam soyumayıblar, amma yenə də birini kəsib sizlərə göstərmək istəyirəm. Tam soyduqdan sonra
Bunun kağızını daha da rahatlıkla soymak olur. Zövqə görə damla şokoladın əvəzinə içərisinə kişmiş də əlavə edə bilərsiniz və ya sadə heç nəsiz də hazırlaya bilərsiniz. Təbii ki, zövqədən asılıdır. Gördüyünüz kimi içərisi də çox gözəl bişib və yumşaqdılar. Çox ləziz və dadlı, ətirli kekslər alınır, dəyərli izləyicilərim. Hazırlayın, əminəm ki, çox bəyənəcəksiniz. Əgər bu reseptimi də bəyəndinizsə, baxdıqdan sonra videomu like etməyi və kanalıma hələ də abunə olmamışsınızsa, abunə olmağı unutmayın. Sağ olun, yeni-yeni reseptlərlə görüşənə dək.